بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين ربي اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم أعني فيه على صيامه وقيامه vəcnibni fihi min hafawatihi və asame varzukni fihi zikrake bidawamihi bitoufikike ya hadiyal mudillin amin ya rabbal alamin allahın salamı olsun siz əziz dəyərli möhtəram bizi izləyən tamaşaçılara Allahımıza bir daha həmdələr, sənəvə, şükürlər olsun ki yenidən bizə ömrümüzdən fürsət verdi. Bu mübarək, bu əzəmətli, bu bərəkətli olan ayın 7-ci günündə sizinlə yenidən ilahi çalamları bölüşərək, Allah çalamlarını paylaşaraq boynumuza minnət qoymuş və ömürdən bizə möhlet vermiş. Doğrudan da biz bu günlərin şükrünü nə qədər etsək, yenə də azdır. Allahımıza ona şükür etdiyimizin acizliyini etiraf edirik və acızana iqrar edirik. Allahımıza doğrudan da nə qədər şükür etsək azdır və bildiyimiz kimi biz sizinlə Bu rəhmət, bərəkət, məğfirət ayının hər günü üçün məsumlardan bizə gəlib çatan, əlimizdə olan, bizə yetişən duaların izahı və şərhi haqqında danışırıq. Bu gün sizinlə bildiyimiz kimi Ramazan ayının 7-ci günüdür. Diye məsələ 7-ci gün üçün olan duanın şərhi və izahı haqqında danışırıq. Duada öncəki dualardakı kimi Allahdan 3 dua istəyirəm. İlk öncə Allahumma erinni fihi ala sıyamihı ve qiyamih. Bihah. Eimanım Allahım. Mənə bu gün orucunu tutmaqda və yaxşı əməlləri etməkdə kömək elə. Allahumma a'inni fihi ala siyamihi wa qiyamih. Bu günün orucunu tutmaqda və ibadətini etməkdə, yaxşı əməllər görməkdə mənə yardımçı ol, mənə kömək et. Bu birinci duamız. Vacinnibni fihi min hafawatihı va asamihi. Ey mənim Allahım, belə bir gündə məni bu günün əyri yollardan və günahlardan o sağlaşdır. Və üçüncü duamız Varzuqni fihi zikrake bi tawameh bi tofiqi ke ya hadi al musillin. Məni öz köməyiylə səni daimi yad etməyə müvəffəq et. Yəni daim səni yad edim, səni anım, səni zikirdim. Ey yolunu azmışlara yol göstərən Allah. Amin ya Rabban aləmin. Bağsaq əziz tamaşaçılarımız, biz burada Allahdan bu gün oruc olmağa və yaxşı əməl etməkdə yardım diləyirik. Yəni baxaq, bəzən görürsən, insan oruc olur, amma iradəsinin zəifliyinə görə azacı başının ağraması və ya mədəsində narahatçılığın olması ilə şeytan vəsfəsə edər və ya hottə çanardan biri ona söyləyər və nəticədə görərsən, iradə zəifliyinə görə orucunu açar. Və ya hottə müəyyən işlə məşğul olar, mən işləyirəm deyə oruc tuta bilmərəm ifadəsini söyləyir. Amma o əzm, o iradə ilə bu məlum məsələdir. İnsan işlədikdə həm xüsusiyar, həm açar, amma Allaha qatır susuz qalmaq, Allaha qatır, az qalmağın savabı daha çox olduğu üçün onun savabı da artır olar və çox olar. Ona görə biz burada Allahdan istəyirik: "Allahumme a'inni fihi ala siyamihi ve qiyamih. Ilahi, mənə bu üçün oruz tutmaqda, sənə ibadat etməkdə Və sərin üçün yaxşı əməllər etməkdə mənə güc, qüvvət, azm, iradə möhkəmliyi verdi, Allah tanıstər. Bu çox mühümdür. Ona görə biz şahid olmuşuq ki, bəzən insanlar azacıq özünü əziyyətə salmamaq üçün onlar oruc olmaqda və ya hətta ki ibadətlərində süslü edirlər. Ramazan görürsən, gecəni, bəli, Ramazan-ül Mübarəkdə oyaq olmaq gözəl və bu yaz fəslinə və illərdir ki, yağ gecələrinə düşür deyə əksəriyyət elə gecəni əhyaz saxlayır. Amma çalışmalıyıq gecəni ibadətlə keçirək. Amma bu gün günümüzün ən acı fəsaddarından, bəlalarından bu kompüter, texnologiya, mobil rabitə sivilizasiya əsridir deyə o qədər inkişaf edir, yəni hətta o qədər fəsad baş alıb gedir ki, sən hətta dini bir səhifədə olanda, dini bir xütbiyə, bir alimə, bir ilahiyətçiyə belə qulaq asanda onun arasında o pullu reklamlar bəzən görürsən, insanın qarşısına çıxır. Yəni heç səhifədə ondan heç bir nəyin əlaqəsi olmadığı bir halda kaşına çıxır. Və onu gördükdə gözün insanın iradəsi zəif olarsa ona vağdar eləyər və nəticədə sənin savabların əlindən gedər. Allah Taala Qurani-Kərimdə buyurur: "Və men caə fe'amem caə bil hasenati felehu aşram salihah." Demir, və men faələ. Kim bir yaxşı iş görsə, yaxşı bir iş gətirsə, bizi izləyənlər arasında el məhli alimlər, ustadlar, tələbə yoldaşlar, qardaşlar var. Onlar bilirlər, sərf və nəhv elmində o morfoloji və sintaksis təhlillərdə ərəb qrammatikasında qavaidində var. Bizim öz qrammatikamızda da var. Təsirli və təsirsiz fel var. Caə gəldi təsirsizdir, amma bu artıq ön qoşma ə b hərfi cərlə işləndiyinə görə və mən fəməncə ə bilhasenəti burada hərfi cərl ismi çi yəyəli çalə salır onunla işləndiyinə görə burada gətirsə mənasını ifadə edir yəni hər kəs bir yaxşı əməli gətirsə on bərabər görək aparıb çıxarda bilərikmi bəzən görürsən bir əməl eləyirsən amma digər bir əməlin Həmin o yaxşılığı sənin əlindən alır, qeybət etməklə, başqasına böhtan atmaqla, müəyyən naməhrəm məsələlərinə əhəmiyyətsiz yanaşdıqva görə, riayət eləmədiyə görə, diqqət yetirmədiyə görə o yaxşılıqları əlündən verirsən, mənzil başına aparıb çıxara bilmirsən. Və ona görə burada Allahdan istəyirəm, Allahım, bu gün bu ay mənə Sənin üçün oruc olmaqda və sənin üçün ibadət etməkdə, yaxşı işləri görməkdə mənə kömək ol, mənə yardımçı ol ki, mən süslü etməyim. Bəzən görürsən, gecəni oyaq qalır, Süb namazına 10 dəqiqə qalmış, 15 dəqiqə qalmış yuxuya gedir, namaz da qəzaya gedir və Sübhün fəzilətlərini də insan əlindən verir, gərək bu cür olmasın. Və ikinci hissəsində buyurur: "Va cennibni fihi min hafawatihi va asameh." Ey mənim Allahım. Bu gün məni əyri yollardan və günahlardan uzaqlaşdır. Bəzən insan elə bir yol seçmiş olar, elə bir günaha mürətəkib olmuş olar. Çünki günah insanın gözündə Günah anında gözəl görsənir. Məlum şeytan İblisin o taktikalarından insana təsir metod yollarından biri bilirsən nədir? O günahı sənin gözündə həm kiçildir, həm də gözəlləşdirir, zinət verir. Məsələn, yazmaqla sənə təlqin eləyir ki, yazırsan da nə edirsən, başqaları daha başqa iş görür. İnna İblisə razıyamınkün bil muhaqqarat. Ər-Rasulullah sallallahu əleyhi və səlləm-ın birində buyurur: Şeytan, məlûn şeytan, sizin etdiyiniz əməlləri sizin gözünüzdə kiçiltməklə həmin əmələ sövq etdirir, təşviq etdirir. O cəsarəti sizdə yaradır ki, siz rahatlıqla o günahı edəsiniz. Ona görə burada günümüzün ikinci duası budur ki, Allahım, məni əhli yoldan və cunahlardan uzaqlaşdır. Və uzaqlaşmağın nəticəsində 3-cü hissəsində buyurur: "Varzuq nefihi zikreke bi dawamihi bi tawfiqi ke ya hadi al-muzillin." Ey yolunu azmışlara yol göstərən Allah, mənə bu gün səni daimi Hər an zikr etməyə müvəffəq et. Yəni o gücü, o qüvvəni mənə ver ki, mən səni yad edə bilim, səni zikr edə bilim. Bəli, duanın 3-cü hissəsində buyurur: "Varzuqni fi zikrike bi tawamih, bi tawfiqi ke ya hat yal musellin." Ey yolunu azmışlara yol göstərən Allah, bu gün mənə səni yad etməyə yardımçı ol. Səni yad etməyə müvəffəq et. Baxın əziz tamaşaçılarımız. Allah təala Qurani-Kərimdə buyurur ki: "Əlā bizikrillāhi tatma'innul qulūb." Allahı yad etməklə, Allahı xatırlamaqla insanların qalbi aramlıq tapmazmı? toхтаqlıq tapmazmı? İnanın, əgər o qəlbçi Allahı yad edə, daima Allahı xıçırırsa, o qəlb huzur içində olar. İnsan mənəvi rahatlığı hiss edər və burada günün duasının sonunda biz Allahdan istəyirici Allahum mənə bu gün səni davamlı olaraq, sürərlə olaraq zikr etməyi, yad etməyi, xatırlamağı mənə nəsib etginə. Baxın, Allahı yad etmək özü mənəvi ruzudur, mənəvi qitadıdır. Biz keçən söhbətlərimizin birində qeyd etdik, insanlar adətən ruzi dedikdə məs ilk fikrə gələn puldur, maddiaddır, amma mənəvi ruhislər insanın Allahı yad etməsi, Allahı xatırlaması ilə baş verir və biz də məhz duanın üçüncü hissəsində Allahdan istəyirik ki, Allahım, bu gün mənə səni daimi yad etməyi, səni anmağı, səni zikr etməyi mənə nəsib et. Doğrudan da əgər gəl Allahı zikr edərsə, ruh Allahı zikr edərsə, o daima ucalar və yüksələr və Allah adı gələn yerdə hüzur tapar. Hətta Hz. İbrahim Xəlilullah peyğəmbərimizin haqqında yazılır ki, bir gün sürünü, qoyunlarını otarırdı və bir dağın ətəyindən bu səsi eşidir subbu doktor son rəpil mələkət var ruh baxın məcazi eşqlərdə necədir insan sevdiyi qızın sevdiyi xanımın adını eşidəndə hər onun adı gələndə necə sevinir və ya onun adı ilə eyni ad çəkilərsə dərhal o istədiyi yadına gəlir amma bunlar məcazi eşqdir həqiqi eşq. Allahla bəndə arasındadsa, əgər o sən mənəvi tərəfini dadmış olsun, o daha təsirli, dada, daha dadlı ləzsiz olar. İbrahim peyğəmbər bunu eşidəndə deyir ki, mən bilmirəm sən kimsən, amma sən mənim yaradanımın adını çəkirsən. Və həmin anda deyir, bir də söylə. Bu gördüyün sürünün yarısını sənə verirəm, bir də söylə. Mələk subbuhunquttu sun rabbul malaiketi va ruh dedikdə buyurur ki sürünün qalan yarısını da sənə verirəm bir daha söylə və 3-cü dəfə söylədikdə subbuhunquttu sun rabbul malaiketi va ruhdir daha sənə verəcək bir şeyim qalmadı. Yəqin ki sənə bu sürünü idarə etməyə bir çoban lazım olar. Mən də olun bu sürünün çobanı mənim yaradanımın adını bir də zikr elə və o zaman Bir daha su buhun qotu sun rəbbəl məlailəke və ruh di ara səslənir. Baxın əziz tamaşaçılar, yəni Yaradanın zicri insana nə qədər hüzur bəxş edir və Allahdan istəyir ki, Allah bizi o bəndələrindən qərar versin ki, o salih bəndələrindən etsin ki Taima dilimizin şüarı Allahın zikri olsun və digərənə zikirdi ki, onu dedikdə dodaq dodağa değmir, la ilaha illallah. Yəni bəzi zikirlərdə dodaq dodağa deyəndə qarşı tərəf yanımda olan nə isə hiss edə bilər. Amma la ilaha illallah deyirəm və dodağıma baxın. La ilaha illallah. Heç yanındakı da hiss etməz zikr etdiyini, Allahı zikr eləyəcək və o mənəvi dadı, dadaq